Lakin Səfəvi dövləti Çıldır, Qoyun keçidi və Şamaxı müharibələrindəki məğlubiyyətlərə baxmayaraq təslim olmaq fikrində deyildi. Şamaxı müharibəsindən geridə qalan əsgərlər Qarabağ bölgəsindəki hücum hazırlığı edən Şah Məhəmmədin oğlu Şəhzadə Həmzənin qoşununa qatıldılar. Özdəmiroğlu Osman Paşa və Şirvanı talan etməklə məşğul olan Krım birlikləri haqqında məlumat toplayan Şəhzadə Həmzə Şamaxıya doğru yeriyib 24 noyabrda şəhəri mühasirəyə aldı. Osmanlı qoşunu isə Salyanı talan etməklə məşğul olan Krımlı Adil Girayı köməyə çağırdı. Səfəvi ordusu şəhərin şimalındakı Gülüstan istehkamı tərəfdən hücuma keçdi və döyüşlər başladı. Eyni gün hücumlar şəhərin dörd bir yanına yayıldı. Səfəvi piyadaları şəhərə irəliləyərək ətrafda qazılmış xəndəkləri doldurdu və qısa müddət sonra şəhərin məhlələrinə girdilər. 25 noyabrda Səfəvi ordusu hücumun şiddətini artıraraq şəhərin mərkəzini hədəf aldı. Özdəmiroğlu Osman Paşanın 25-26 noyabr gecəsi Adil Giraya göndərdiyi ikinci məktub Səfəvilərin əlinə keçdi. Adil Girayın gəlməkdə olduğunu öyrənən Şəhzadə Həmzə iki atəş arasında qalmamaq üçün 26 noyabrda Şamaxının mühasirəsini davam etdirmək üçün kiçik bir birlik buraxıb Krım ordusunun üzərinə yeridi. Şamaxı yaxınlığında baş verən döyüşdə Krım ordusu darmadağın edildi və Adil Giray əsir alındı. Krımlıların məğlub olduğunu öyrənən Osmanlılar isə şəhəri çox az Səfəvi əsgərinin mühasirə etməsindən faydalanaraq şəhəri tərk edərək Dəmir qapı Dərbəndə çəkildilər. Şamaxını ələ keçirən Şəhzadə Həmzə isə Dərbənd üzərində yerimək istəsə də Van bəylərbəyi Xosrov Paşanın İrana girməsi və Təbrizə doğru irəliləməsi üzərinə Şah Məhəmməd tərəfindən Təbrizə çağırıldı. Həmçinin Səfəvilər Tiflisiyyə hücum edib şəhəri mühasirəyə almağa çalışdılar. Lakin Osmanlı qoşunlarının köməyə gəlməsi ilə birlikdə geri çəkildilər. Bütün bunlar baş verərkən Səfəvilərin öz içində çaxnaşmalar artaraq davam edirdi. Başıpozuq qızılbaşları dövlətə bağlamağa çalışan Şah Məhəmmədin həyat yoldaşı Mehdiullah xanımdan narazı qızılbaşlar Şah Məhəmmədə bir şikayət məktubu yazaraq Mehdiullah xanımı iqtidardan atılmasını tələb etdilər və bu istəkləri qəbul edilməzsə üsyan edəcəklərini də bildirdilər. Şah onu sürgünə göndərməyi düşündü, lakin həyat yoldaşı onu bu fikirdən daşındırdı. Ən sonunda bir qrup qızılbaş 26 iyul 1579-da sarayın hərəmini basqın edib buradakı Mehdiullah xanımı və anasını qəddarlıqla öldürdülər. Bundan sonra müxtəlif qızılbaş qəbilələri Səfəvi dövləti içində öz tərəfdarlarının başa gəlməsi üçün bir-birləri ilə amansızca rəqabətə başladılar. Səfəvi dövlətinin idarəsində pozulmuş birlik və bərabərliyin yerini xaos aldı. Şah Məhəmmədin səltənəti qrupların bir-birləri ilə rəqabəti və müharibələri ilə sürətlə çökməyə başladı. 7 oktyabr 1579-da öldürülmüş Adil Girayın qardaşı Krım xanı 2. Mehmet Giray rəhbərliyindəki Krım ordusu Dərbənddəki Osman Paşa ilə birləşib yenidən Şirvana hücuma keçdilər. Başını geri alan Osmanlılar 3-cü Şamaxı müharibəsində Mehmet xan rəhbərliyindəki Səfəviləri məğlub edərək 26 oktyabrda Şamaxını işğal etdilər. 1580-cı ilin 7 yanvarında Osmanlı sərdarlığına Lala Mustafa Paşa yerinə onun rəqibi Sinan Paşa gətirildi. Həmin il boyunca əsaslı döyüşlər gerçəkləşmədi. Çünki sülh danışıqları başlamışdı. Şah Məhəmməd Xudabəndə Qəzvindən Rəvana gəldi və elçisi Maqsud bəy vasitəsilə sülh bağlamaq üçün çalışmalara başladı. Səfəvi tərəfindən işğal edilən torpaqların geri qaytarılması və Amasya sülhünün şərtlərinə geri dönülməsi təklifi Osmanlılarca rədd edildi. 1581 ilinin əvvəllərində Səfəvilər sülh görüşmələrində üstünlük əldə etmək üçün Salman xan rəhbərliyində Şirvana hücuma keçsələr də, Krım xanlığının yenidən köməyə gəlməsi ilə bu cəhd uğursuz oldu. Növbəti il Osmanlılar bölgəyə əlavə olaraq Kəfə valisi Cəfər Paşa rəhbərliyində yeni Osmanlı birlikləri göndərdilər. Eyni il Herat valisi olan Şah Məhəmmədin oğlu
Abbas Mirzənin lələsi Şamlı Əliqulu xan şaha üsyan edərək Abbası şah elan etdiyini bildirib, Heratı müstəqil idarə etməyə başladı. Lakin çox keçmədən üsyan bastırıldı. 1583-də Osmanlı ordusu sərdarlığına bu dəfə Fərhad başa gətirildi. Eyni il qızılbaşlar Şah Məhəmmədə təzyiq göstərərək böyük vəzir Mirzə Salmanı da edam etdirdilər. İmamqulu xan rəhbərliyindəki gürcülərlə birlikdə 50 minlik Səfəvi ordusu 1583 baharında Osmanlıları Şirvandan atmaq üçün yenidən hücuma keçdilər. Hər iki ordunun öncü birliklərinin 1583-25 aprelindəki ilk döyüşündə Osmanlılar məğlub oldu. Əsas döyüş isə 9 may 1583-də Dərbənd yaxınlığında Baştəpədə meydana gəldi. Osmanlı tərəfində mərkəzdə Osman Paşa, sol cinahda Cəfər Paşa, sağda isə Heydər Paşa, Səfəvi tərəfində isə ortada İmamqulu xan, sağda Rüstəm xan, solda isə Bürxanəddin yer alırdı. Döyüş 3 gün 3 gecə davam etdi. Gecələr əsgərlər əllərində məşəllər ilə döyüşdüyü üçün bu müharibə məşəllər müharibəsi deyə adlandı. İlk günün sonunda döyüş nəticəsiz qaldı. Ancaq döyüş gecə boyunca hər iki tərəf əllərində məşəllərlə davam etdi. İkinci gün döyüşə qısa bir ara verilsə də, üçüncü gün Səfəvilərin sol cinahın ağır itki verib çəkilməsi ilə Səfəvi ordusu ağır vəziyyətə düşdü. Qələbənin imkansız olduğunu görən İmamqulu xan geri çəkilməyə məcbur oldu. Səfəvi ordusu burada 7000 itki verdi. Bunlar baş verərkən Sərdar Fərhad Paşa rəhbərliyindəki digər Osmanlı ordusu Rəvanı ələ keçirdi. Səfəvilərə qarşı cəbhəni genişləndirmək istəyən Fərhad Paşa, Bağdad valisi Əli Paşanın əmrinə Şəhrizzor, Diyarbəkir və Hələbdən birliklər verərək İranın içlərinə hücum etməyi əmr etdi. Əli Paşa hazırlıqlarını tamamladıqdan sonra indiki Xuzistanda yerləşən Dispol üzərinə yeridi. Dispol valisi Əmir Səccad 500 nəfərlik birliyi ilə Osmanlı qoşununa hücum etsə də məğlub olub Dispol qalasına çəkildi. Osmanlıların qalanı mühasirə etməsi üzərinə Əmir Səccad Xuzistan valisi Əfşar İskəndər xandan kömək istədi. İskəndər xan toplaya bildiyi 8 minlik qoşun ilə Dispolu mühasirəyə alan Osmanlı ordusu üzərinə yeridi. 7 noyabr 1583 günü Dispol yaxınlığında baş verən döyüşdə Əli Paşa yaralansa da Osmanlılar qalib gəldi. (1583-də Rəvanı ələ keçirib, Məşəllər döyüşündə Səfəvi ordusunu məğlub edərək Şirvanı ələ keçirən Osmanlılar növbəti hədəf olaraq Səfəvilərin keçmiş paytaxtı Təbrizi seçdilər. Nəhəng Osmanlı qoşunu Təbrizə yaxınlaşarkən Səfəvilər düşmənə qarşı tətbiq ediləsi iki strateji haqqında qərarsız qalmışdılar. Birinci yol, Osmanlı ordusunun yol boyunca keçəcəyi yerlərdə ərzaq və su mənbələrinin məhv edilib, Təbrizdəki mülki əhalinin təxliyə edilməsi və yorulmuş Osmanlı ordusuna şəhərin önündə böyük bir hücumla məhv edilməsi. İkinci yol isə düşməni Təbriz içinə çəkib şəhər döyüşü aparılması idi. Buna görə Təbrizdə istehkamlar və barikadalar hazırlanıldı. Lakin Səfəvi komandirləri Osmanlı ordusunun ağır top atəşi gücünü hesaba qatmamışdılar. Bundan əlavə Şəhzadə Həmzə 5000-lik ordusu ilə Təbriz divarındakı bağlarda Osmanlı ordusunun yolu üzərində pusuya yataraq gözləməyə başladı. Osmanlı ordusu 25 sentyabr 1585 tarixində Təbrizin təxminən 18 km şimal-qərbindəki Alvara yaxınlaşması üzərinə pusudakı Şəhzadə Həmzənin əsgərləri Osmanlı ordusunun sağ cinahına hücuma keçdilər. Hücum çox uğurlu oldu. Osmanlılar Rumeli dəlilərin sərkərdəsi öldürüldü. Osmanlı sağ qanadı çökməyə başladı. Lakin düşmənin sağ cinaha əlavə dəstək birliklər göndərməsi ilə say üstünlüyünü ələ keçirən Osmanlılar və etdikləri basqında artıq sürpriz ünsürünü itirməsi ilə Şəhzadə Həmzə geri çəkildi. Çəkilən Şəhzadə Həmzə Təbrizdən təxminən 20 km uzaqlıqda əsas Səfəvi ordusu ilə gözləyən atası Xudabəndəyə qatıldı. Təbrizə çatan Osmanlı ordusu isə
şəhərdə müdafiə istehkamlarını ağır toplarla dağıdıb, Səfəvilərin müdafiəsini yardılar. Müqavimətin mənasız olduğunu görən təbrizlilər təslim olmağa qərar verdilər. 27 sentyabr Təbrizdə cümə namazı Osmanlı Sultanı 3-cü Murad adına oxundu. Qış yaxınlaşmaqda olduğu üçün Osmanlılar Təbrizdə 30 min əsgər saxlayaraq Şərqi Anadoluya dönməyə başladılar. Lakin Osmanlı ordusu Təbrizdən çıxarkən 28 oktyabr 1585 tarixində Şəhzadə Həmzə onları Şənbiqazan adlanan yerdə saxladı. Şəhzadə Həmzə 5 minlik ordu ilə önə çıxdı və bunlardan 1500 nəfərlik bölümünü 3 yerə bölüb 3 tərəfdən hücuma başladı. İlk hücum dalğasında Osmanlılara aid ərzaq yüklü dəvələr Səfəvilərin əlinə keçdi. Osmanlılar arabalardan istehkamlar qurdurub döyüş vəziyyəti aldılar. Bu şəkildə müharibə vəziyyəti alan Osmanlı ordusu toplarını Səfəvilər istiqamətinə çevirib atəşə başladı. Səfəvilər top atəşi qarşısında itkilər versə də, döyüşərək Osmanlı ordugahına qədər çatdılar. Lakin ehtiyat Osmanlı ordularının köməyə gəlməsi və say üstünlüyünün Osmanlılarda olması səbəbilə Şəhzadə Həmzə axşama qədər döyüşdükdən sonra Vurğaz taktikasına uyğun olaraq geri çəkildi. 2 gün sonra Osmanlı ordusu sərdarı Osman Paşanın ölümü xəbəri gəldi. 30 oktyabr gecəsi Səfəvilər Mayan bölgəsinə çatan Osmanlılara yenidən bir basqın etdilər. Osmanlı ordusuna sağ qanaddan hücum edən Səfəvi ordusu digər tərəfdən Osmanlıların yürüyüş yolunun önünə su çəkərək bataqlıq halına gətirdilər. Hücuma keçən Səfəvi ordusunda İsmail Qulu xan sağda, Toxmaq xan solda, Şəhzadə Həmzə isə mərkəzdə yer aldı. Səfəvilər Osmanlı sağ qanadına hücum edərək düşmənə ağır itki verdilər. Lakin nizamlı Yeniçəri birliklərinin mərkəzdən olan hücumları ilə birlikdə Osmanlı sağ qanadı rahatladı və əks hücuma keçərək Səfəviləri geri püskürtdülər. Osmanlı ordusunu yox edə bilməyən Səfəvilər noyabrda Təbrizə gəlib buranı mühasirəyə aldılar. Mühasirə 10 ay sürdü. 1586 yayında yeni Osmanlı birliklərinin gəlməsi ilə Səfəvilər mühasirəni dayandırıb geri çəkildilər. Hər şey Səfəvilər üçün kabus kimi keçərkən 6 dekabr 1586-da Şəhzadə Həmzə Gəncədə bir sui-qəsdlə öldürüldü. 1587-də Özbəklər Herata hücum edib şəhəri mühasirəyə aldılar. Lakin Abbas Mirzə və yeni lələsi Mürşid Qulu xan onları geri püskürtdülər. Amma Mürşid Qulu xan Səfəvi dövlətini ələ keçirmək niyyətində idi və bunun üçün gənc Abbasdan istifadə etməyə başladı. 1587 sonbaharında Mürşid Qulu xan yanında Abbas Mirzə ilə birlikdə paytaxt Qəzvinə yeridilər. 16 oktyabr 1587-də Mürşid Qulu xan Məhəmməd Xudabəndəni taxtdan endirdiyini və yerinə oğlu Abbası şah elan etdiyini bildirdi. Məhəmməd Xudabəndə taxtdan endirilməsinə etiraz etmədi və şahlıq simvollarını oğluna təslim etdi. Daha 17 yaşında olan Şah Abbas Səfəvi dövləti şahənşahı oldu. 1588-dən sonra Məhəmməd Xudabəndə sabiq şah olaraq paytaxt Qəzvində yaşamağa başladı. Lakin daha sonra həbs edilib Əlamut qalasına aparılsa da yenidən Qəzvinə gətirilmişdir. 21 iyul 1595 ilə 10 iyul 1596 tarixləri arasında Qəzvində dünyasını dəyişdi.